Hər bir sistemin müəyyən qədər ziyanlı tərəfləri var. Hər bir sistemdə müəyyən qədər ziyanlı tərəfləri var. Və nədən ibarətdir ziyanlı tərəf? Liberalizm əgər azadlıqdırsa, bu azadlıq məsuliyyətlə gəlməlidir. Yəni çox sadə bir misal deyim. Məsuliyyət güclü olan bir cəmiyyətdə, məsəl üçün sualı məsələni belə qoyaq. Avropada gənclərin bara gedib əylənməsi normaldır. Yəni işləyirlər, gərgin iş günü olur. Gərgin iş günündən sonra gedirlər, otururlar kafedə bir yerdə. Kimsə içki içir, kimsə rəqs eləyir. Bu çox normaldır Avropada. Rusiyadan danışmıram, amma Avropadan danışıram. Əgər bizim cəmiyyətdə bu baş versə, indiki şəraitdə, indiki reallıqda, yəni copy-paste-ə qayıdırıq. Bizim cəmiyyətdə bu baş versə, həmin barda nəsə bir içki içən, deyək ki, pivə içən və ya nə içən bir xanım görsələr, bizim oğlanlar görsə, dərhal o xanımla necə cinsi əlaqəyə girmək üzrə strategiyalar qurarlar. Çünki o düşünməyəcək ki, bu insanın da özünün azadlığı var. Bu insan öz azadlığını bu cür eləyir. Gəlir, istirahət eləmək istəyir, gəlir oturur. Məsəl üçün içki içir və ya spirtli içki içmir. Adı oturur, məsələn, ice tea içir, amma gecə barda oturur, pubda oturur, ice tea içir, stresini atmaq istəyir. Avropada o azadlığın məsuliyyəti var. O bilir ki, mən onu edə bilmərəm. Avropada yaşayan biri, yəni istisnaları mən götürmürəm, ümumi tendensiyadan danışıram. Yəni qərb cəmiyyətində yaşayan biri gedib o xanımın azadlığını pozmaz. Ona cəhd eləyə bilməz. Azərbaycanda isə tam əksinə. Yəni liberalizmi birdən-birə yaratmaq olmur. Liberalizmi yaratmaq üçün sən məsuliyyəti birinci aşılamalısan. Və ya başqa bir misal deyək. Biz əgər desək ki, bəli, Azərbaycanda etnik azlıqlar müəyyən hüquqlar təmin olunmalıdır etnik azlıqların. Artıq bunu bəziləri başqa cür başa düşməyə başlayacaq. Ki, bəli, artıq liberal cəmiyyətdir. Durun, gedək azadlıq. Biz qopmaq istəyirik. Biz azad olmaq istəyirik. Biz nə bilim 1000 dənə adı qoyarlar. Bax bunlar asta-asta gəlməlidir. Yəni liberalizm inkişafın müəyyən bir üst qatıdır. Yəni birbaşa gedib çıxmaq olmur. Birbaşa liberal olmaq olmur. Sən liberalizmin məsuliyyətini dərk eləyəsən birinci. Sən liberalizmin məsuliyyətini dərk edə-edə, bax sənə bu azadlıqlar verilir. Uşaq kimi götürək biz. Yəni uşaq nə qədər öz həyatı ilə bağlı, öz taleyi ilə bağlı prosesləri dərk edirsə, biz o qədər ona azadlıq veririk. Biz uşağa azadlıq verə bilmərik ki, məsəl üçün, belə deyək, uşağa necə azadlığı vermək olar? Hansı mənada, məsəl üçün, biz uşağa, körpə bir uşağa, biz böyüklərə aid olan bir qərarları verməsinə azadlıq verə bilmərik. Yəni körpə uşağa verilən azadlıq nə ola bilər? Sən hansı əyləncə mərkəzində oynamaq istəyirsən? Sən hansı oyuncağı almaq istəyirsən? Bu azadlıq ha uşağa verilir ki, uşaq qərar qəbul etməyi öyrənsin. Biz körpə uşağa birdən-birə dəhşətli bir qərarlar verməyi öyrətsək, özümüz necə müstəqiliksə. Məsəl üçün deyim, sarınçada yatmaq istəyirsən. Yadıma gəldi. Əgər biz adi bu qərarı belə uşağa buraxsaq ki, uşaq neçədə yatmaq istəyir? Və ya uşaq neçədə qidalanmaq istəyir? Uşaqlar yatmaq istəmirlər. Uşaqlar vaxtı-vaxtında qidalanmaq istəmirlər. Yəni bu qərarı uşağa vermək olmaz. Cəmiyyət də belədir. Birinci birdən-birə cəmiyyətə azadlıq vermək olmur. Gözəl görünsə də, xoş olsa da, qulağa yaxın gəlsə, yaxşı gəlsə də, cəmiyyəti birdən-birə götürüb bu olduq bundan sonra azad. Belə olmur. Və bu azadlıqlara gedəcək yollar biraz çətin olur cəmiyyətdə. Budur ən böyük problemlərdən biri liberalizmin.